Allah'ım, her vaxtınız xeyir olsun. Sabunçu rayonu Zabrat kəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədə yeni bir ATV satışa çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 7 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Marşrut yoluna və sürət qatarına da yaxın məsafədə yerləşir. Ətraf da tam yaşayışdır. Həyətə 2 maşın rahatlıqla daxil olur. Həyətdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Sol tərəfdən zirzəmisinə keçid var. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavanın hündürlüyü sondur. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda 2-ci otaq. Bura hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar quraşdırılıb hazırdır. Dəhlizin sonunda solda 3-cü yataq otağı və girişdə sol tərəfdə isə qonaq otağı yerləşir. Ölçüsü 3.80'in 6'ya inşa olunubdur. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat qəsəbəsində 307 nömrəli məktəbə və sürət qatarına yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiymət videonun aşağı hissəsində qeyd olunub.